Ya Allah, sən bizim Rəbbimizsən. Biz isə sənin aciz bəndələrinik. Bizi yaradan və yaşadan sənsən. Bütün nemətləri səndən bilirik. Heç bir nemətini inkar etmirik. Lütfünə, qüdrətinə sığınaraq səndən əfv diləyirik. Biz sənin günahkar, etdiyi pis əməllərdən peşmançılıq çəkən qullarınıq. Bizləri bağışla, ya Qaffar. Axı bəndlərini ən çox əfv edən sənsən. Göz yaşları içində peşmançılıq çəkərək tövbə edirik. Tövbələrimizi qəbul eylə. Bizə güclü iman ver Allahım. Etdiyimiz həmin səhvləri bir daha təkrarlamayaq. Ey tayı bərabər olmayan Rəbbimiz, bir saniyəlik də olsa bizi nəfsimizin ümidinə tərk etmə. Nəfsimizin hər gözəl göstərdiyini işin ardınca düşüb günah etməkdən bizləri qoru. Ya Məcid, ya Kərim, valideynlərimizin dərəcələrini artır, onlardan razı qal, soru-sualsız cənnətinlə mükafatlandır. Dünyasını dəyişmiş yaxınlarımızın yerlərini cənnət eylə, qəbirlərini nurla doldur, ya Rəhim, ya Rəhmən. Bu dünya sevinc yeri, axirətimiz isə cənnət eylə. Ya Allah, ibadətlərimizi qəbul eylə, razı qaldığın, bağışladığın bəndlərinə elə bizləri, səndən itaətdə keçən ömür diləyirik. Qəlbimizi sevginlə, nurunla doldur. Dünya gözəlliklərini aldanıb, əbədi həyat olan cənnəti itirən kəslərdən eyləmə bizləri. Ya Zəlcəlal vəl-İkram, ya Hayyu, ya Qayyum, hər ayəsi dünya nemətlərindən daha xeyli olan Qurana və nur üzlü Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin buyruqlarına əməl etməklə sənə pak halda qovuşanlardan eylə bizləri. Ya Həmid, səndən çox razıyıq və hər zaman da səndən razı qalacağıq. Sənə sonsuz həmd sənalar olsun, ya Əziz. Ey Rəbbimiz, sən sənə açılan əlləri boş çevirməyə həya edənsən. Çünki sən Allahsan, əzəmətlisən. Bütün dərdlərimizin əlacı səndədir. Bizləri köməksiz buraxma. Ey bütün dərdlərimizin əlacı olan Rəbbimiz, ey bizi bizdən çox sevən uca Rəbbimiz, səndən gələn hər kiçik xeyri gözləyən möhtaclarıq. Ya Allah, günahlarımız çoxdur, peşmanıq. Sənin mərhəmətinə sığınaraq bağışlanma diləyirik. Rəhm elə, ya Rəhim, ya Rəhmən. Tövbə edirik bütün günahlarımız üçün. Tövbələrimizi qəbul elə, ya Təvvab. Ey Rəbbimiz, dinimizdə bizi sabit eylə. İmanımızı yenilə, bizi qoru. Sən paksan, pak olanları sevənsən. Bizim də əxlaqımızı gözəlləşdir. Ya Quddus, ibadətlərimizdən razı qal. Verdiklərinə qəlbimizi razı sal. Ya Allah, sənə verdiyimiz vəyə tutmağa çalışırıq. Bu yolda bizlərə kömək eylə, şeytana uyanlardan etmə bizləri. Əməllərimizi o qədər gözəlləşdir ki, vəd etdiyin cənnətin bizlərə vacib olsun. Ya Allah, sənin sonsuz salamın, xeyir duan olsun Peyğəmbərimizə və onun ailəsinə, əshabələrinə. O gözəl Peyğəmbərimizin mübarək əllərindən, Kövsər hovzunun suyundan içənlərdən elə bizləri. Xəstələrimizə şəfa ver, övladı olmayan ailələrə salih övladlar bəxş elə, sevindir onları, subaylarımıza gözəl ailələr nəsib elə, ya Fəttah, ya Haqq. Hidayət ver bizlərə, Quranı oxuyub ona əməl edənlərdən elə bizləri. Sənin sevginlə döyünən nurlu qəlblər ver bizlərə. Ey mərhəmətlərin ən mərhəmətlisi, sənə sığınırıq. Hər iki dünyanın əzabından, qəbr əzabından, çirkin əməllərdən sənə sığınırıq. Sorumuzu yaradılışımız kimi gözəl eylə. Bizi yaradan, bizi yaşadan, bu qədər gözəl nemətlər bizə bəxş edən sənsən. Bizləri hər halına şükr edən, hər halından razı qalan kəslərdən eylə. Ey hər şeyi bilən, hər şeyi eşidən, hər şeyi görən, hər bir şeydən xəbərdə olan uca Rəbbimiz, ya Rəhim, ya Kərim, ya Latif, günahlarımız çox olsa da, lütfünlə bizləri bağışla, ya Rabbəl Aləmin. Valideynlərimizin bizim üstümüzə haqları böyükdür, bizlərə görə çox əziyyət çəkiblər, biz nə etsək də onların borclarını ödəyə bilmərik, sən bizim valideynlərimizi Firdovs cənnəti ilə müjdələ. Ey Rəbbimiz, hər günümüzü əvvəlkindən daha xeyirli, bərəkətli ilə, ömrümüzü sənə ibadət etməklə keçir. Etdiyimiz və edəcəyimiz hər çirkin əməllərdən sənə sığınırıq. Ya Allah, sağalmaz deyə ümidsizliyə qapılmış xəstələrimizə şəfa ver. Müsibət anında üzüntüyə qərq olmaqdan bizləri qoru, bizlərə səbir ver, ya Sabur. Rəbbimiz olaraq səndən çox razıyıq. Sən də bəndən olaraq bizlərdən razı qal. Sənə çox şükürlər olsun, həmdə sənalar olsun, ya Allah, ya Vadud. Bizi çox sev, sənin sevginə, lütfünə, səndən gələn hər kiçik xeyrə çox möhtacıq. Ya Mucib, dualarımızı qəbul eylə, sənə açılan əllərimizi boş çevirmə, bizləri sevindir, ruzumuzu bol və bərəkətli eylə, kimin nə istəyi arzusu varsa, istəyi arzusuna çatdır, bu Ramazan ayında kimin nə duası varsa, hamısını qəbul eylə. Ya Kərim, ya Rabbəl Aləmin, sən bizim bu gözəl vətənimizi fitnə fəsadlardan qoru, ölkəmizə bəxş etdiyi müstəqilliyimiz, əminəmanlığımız, sabitliyimiz daim olsun, üç rəngli bayrağımız həmişə yüksəklərə dalğalansın, ölkəmizi məkir düşmənlərin hilələrindən qoru.
sən bizim dövlətçiliyimizi qoru, ölkəmizin əminamanlığı, sabitliyi, güclü dövlət olması üçün öz bacarını, əməyi sərf edən ölkə rəhbərimizi qoru, bütün işlərini müvəffəq eylə, vətənimizin xidmətində duran əskər və zabitlərimizi qoru, onlara güc ver, qüvvət ver, sağ-salamat ailələrini qovuşdur. Ya Mücib, dualarımızı qəbul etməklə bizləri sevindir. Amin.